Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Ermənistanın hazırda yer etdiyi siyasət başı pozuq bir siyasətdir. Bu sözləri Yeni Sabah Nöqtəz açıqlamasında siyasi şərhçi Topiq Abbasov deyib. O, Ermənistan tərəfinin irəli sürdüyü 6 şərtlik maddə haqqında söhbət açıb. Ekspertin sözlərinə görə bu kursun əvvəli var, amma axırı görünmür. Bir tərəfdən Paşinyan hökuməti boşluqları doldurmaqla məşğuldur. Digər tərəfdən də daxili aləmdə onların çox gərgin bir mübarizəsi var. Sonrasında revanşist qüvvələr parlamentdə təmsil olunmuş iki blok. Bunların hamısı istər-istəməz birləşiblər. Onların ideya qardaşlığı yoxdur. Hamısı ayrı-ayrı adamlar və məramlar ətrafında birləşiblər. Ancaq yeganə onları birləşdirən qüvvə Paşinyan hakimiyyətinin devrilməsidir. Ona görə də Paşinyan hakimiyyəti istər-istəməz onların bu çalışmalarına rəvac verir. Əgər hazırki erməni iqtidarı qətiyyətlə hərəkət etsə, bildirsə ki, Azərbaycana iddiaları yoxdur və Qarabağ məsələsi bütövlükdə Azərbaycanın səlahiyyətində olan məsələdir, bu ayrı. Lakin o bilir ki, müxalif qüvvələrin elə siyasətləri var ki, cəmaatı qızışdırıb ortaya çıxara və küçələrə ata bilər. Gördüyünüz kimi, etiraz aksiyalarına qatılanların sayı bir o qədər çox deyil. Çoxluq Paşinyanın ətrafındadır. Çünki onlar müharibədən doyublar, qarşıdurmadan beziblər və çalışırlar ki, ölkə daxilində Paşinyanın bunlar üçün vəd etdiyi güzəranı və sosial rifahı təmin etsinlər.